Mən qabaqlar səninlə həmyaşıq oğlan idim. Mənim oxuduqlarım, bildiklərim çox idi. Sənin qədam böyüklü, nazın, qəmzən çox idi. Onda dünya başqaydı, insanlar sevgi dolu. Adamların içində kim ki dövlət yox idi. Onda kitab var idi, qəzet, jurnal var idi. Bu Facebook yox idi, bu internet yox idi. Onda sən oxumağa aldığın kitabları arasından qoyulmuş gül ləçəyi tapardın. Anlayardın kim qoyub, hansı səbəbdən qoyub, əzib barmaqlarında hamıya sorulardı. Mənim ürəyim kimi səyə də qıyardı. O zaman kefimiz köç, damağımız sağ idi, sənin ağan sağ idi, mənim atam sağ idi. Onda icra başçısı bizim köhnə məhləni söküb dağıtmamışdı. Onda hələ sağ idi xəyalımın anası, özünü bir qatarın altına atmamışdı. Sonra bizim o köhnə, uçuq, sökük məhlədə qara zurna çalındı, vağzalı səsi gəldi. Qohum, qonşu sevindi, arzular dilə gəldi. Onda gözləri zəif, arıq, cılız bir oğlan köhnə maqintonda qəmli mahnıları qoyub, uşaq kimi ağladı. Gözləri qulaq oldu, qulaq oldu tağları. İndi çox illər keçir, çoxlu nəsillər keçir, bizim də yerimizə yeni nəsillər keçir. İndi sən mənlə yaşıb, əhli canlı bir xala, mən səninlə həm yaşıb cavan bir oğlan kimi, sənin mənimlə yaşıb arzuların yox olub, xəyalların yox olub. Ötən bu illər boyu səndə kədər toxunur, məndə səninlə yaşıb sevgililər toxunur. Qəfil durub üstümə ovulmağa gəlmişsən. Əlimlə öldürdüyün körpədə bir sevgiyə min ilin ölüsünə toxunmağa gəlmişsən. Özü öz taleyini seti bağlayanları, kədəri şərbət bilib iti bağlayanları ovundurmaq olarmı? Daşlara, qayalara toxunmuş arzuları, yat kişinin dilində oxunmuş arzuları, bağzal notlarında soyunmuş arzuları, indi yeni həvəslə soyundurmaq olarmı? Özündə biraz cəsarət axtar. Qayıt qatar yoluna. Qatar səni gözləyir. Qatar səni gözləyir. Sağ olun.